Siz Aydanın nəyisiz ağsaqqal? Babası. Babası? Bəli. Lap yaxşı. Aldandımsa səni mən aman bilmə. İnandınsa bir ki inanmaram yenə. Acizliyimə kənardan baxıb gülmə, gel, dönmə geri. Necə sevmişəm elə də unudaram. Xəyanətin içindəki könül yaram. Qorxuram səni yenə də bağışlaram. Odur ki, gel, dönmə geri, dönmə geri. Ümidli vallarımın qənimi. Saflığına inandırma məni. Get, dönmə geri, dönmə geri. Apar özüllə qəmi, kədəri. Unut məni, unut o günləri. Get, dönmə geri, dönmə geri. Apar özüllə qəmi, kədəri. Unut məni, get, dönmə geri, dönmə geri. Apar özüllə qəmi, kədəri. Unut məni, unut o günləri. Mən belə başa düşdüm ki, ilk olaraq təşəkkürümü mən sizə bildirməliyəm. Repertuarıma müraciət etdiyinizə görə dəyərli Gövhər Həsənzadənin mahnısıdır. Adınız nədir? Məmmədova Aydan. Aydan. Bəli. Aydan, mən biraz danışmaq çətindir. Mən həmkarlarıma ilk olaraq müraciət edirəm, qoy onlar dəyərli fikirlərini bildirsinlər. Mən elə gəlir ki, sən, düzdür, çox gözəl mahnıdır. Mənim sevdiyim mahnılardan biridir. Mənim elə, bəlkə yeri gəlmişkən, bilirsən, sən sanki o mahnını, mahnıya hələ yetişməmsən. Mahnını hiss eləmirdin axıra kimi. Bəlkə bir balaca duet oxuyum mən onunla. Necə deyirsiniz, ay cəmat? Get, başda Aydan, lütfən. Get, dönmə geri. Bir də bir, ki. Get, dönmə geri, dönmə geri. Ümidli anlarımın gənimi. Sözlərini bilmirəm. İnandırma məni. Get, dönmə geri, dönmə geri. Apar üzülə qəmi, kədəri. Unut məni. Çox sağ ol. Alqışlayın Aydan. Sənə gələcəkdə uğurlar arzulayırıq Aydan. Uğurlar, uğurlar, uğurlar Aydan. Uğurlar sənə. Sıramı tutmuş. Çox gözəl oxudun. Təbrik edirəm. Aydan, əsas bilirsiniz nədir? Çıxış etmək. Çıxış etdiniz, özdəki tək olmadınız burada. Burada sizin arxanızda belə bir dayaq, babanız kimi dayağınız var idi. Mən bunu şəxsən çox böyük qiymətləndirirəm, dəyər verirəm. Aksaqqal, çox sağ olun ki, gəldiniz. Gözləyirik, gözləyirik sizi. Aksaqqal, tək buraxmayın, bir yerdə gəlin. Sağ olun. Çox sağ olun, sağ olun. Çətindir, sanki... Mən elə həmin həyəcanı mən keçirdim, Faiq. Bəli, bəli, bəli. Tərəddüd içində idim. Sanki... Biraz daha yumşaq olmaq məcburiyyəti qarşısındasan. Sanki bəlkə də biraz basmaq məcburiyyəti. Daha belə üfürə-üfürə reaksiya bildirməlisən deyəni. Amma həqiqət budur ki, Aydan nə emosiya baxımından çatdıra bildi bizə bu mahnını, nə not baxımından çatdıra bildi.